Əksər redoks reaksiyalarında bir maddə oksidləşir, digəri isə redüksiya olunur. Ancaq bəzi redoks reaksiyalarında bir maddə həm oksidləşə, həm də redüksiya oluna bilər və bunlar disproporcionlaşma reaksiyaları adlanır. Burada ən məşhur nümunələrdən biri var: Hidrogen peroksidin parçalanması. Solda hidrogen peroksid H2O2 var. Buna kalium yodid kimi bir katalizator əlavə etdikdə Su və oksigena çevriləcəkdir. Gəlin bu reaksiyada bəzi oksidləşmə dərəcələri və ya oksidləşmə ədədlərini təyin edək. Oksigen və su molekulundan başlayacağıq. Oksidləşmə dərəcələrini təyin etməyin bir neçə yolu var. Ən sadəsi, əlbəttə ki, hər hansısa bir ümumi kimya dərsliyində görəcəyiniz qaydaları əzbərləməkdir. Suda oksigen olduqda oksidləşmə dərəcəsi oksigen üçün -2-dir. O2 olduqda sağ tərəfdə oksigenin oksidləşmə dərəcəsi 0-dır. Solda isə hidrogen peroksid oksigeninin -1 oksidləşmə dərəcəsinə malik olduğu qəribə nümunələrdən biridir. Əlbəttə, bunları əzbərləyə bilərsiniz. Yoxsa təbii ki, oksidləşmə dərəcəsini müəyyənləşdirməyin fərqli bir yolu var. Bunun üçün elektron mənfiliyi nəzərə almaqla Lewis quruluşlarını çəkmək lazımdır. Gəlin yenidən buradakı su molekulundan başlayaq. Bilirik ki, bu rabitələr 2 elektronndan ibarətdir. Düzdür? Beləliklə, buradakı elektronları çəkəcəyəm. Bilirik ki, oksigen hidrogendən daha elektromənfildir. Belə fikirləşsək, Bu elektronların oksigena tərəf gedəcəyini düşünə bilərik. Bu bir ion rabitəsi olmasa da, ona ion rabitə kimi baxa bilərik. İndi isə oksigenin bu elektronların hamısını özünə çəkdiyini görə bilərsiniz. Normalda oksigenin 6 valent elektronu olur. Burada isə 8 elektronla əhatə olunub. Beləliklə 6 - 8 bizə -2 verir. Beləliklə bu əlbəttə ki, əzbərlədiyimiz eyni ədəddir. Ancaq elektromənfiliyi də nəzərə almaq oksidləşmə dərəcələrini daha yaxşı anlamağa kömək edir. Gəlin O2 molekulundakı oksigena baxaq. Bu rabitələri nəzərdə tuturuq. Hər bir rabitə 2 elektronndan ibarətdir və bu vəziyyətdə 2 qat rabitəmiz var. Belə. Burada birbaşa başqa bir oksigen atomuna birləşmiş oksigenimiz var və əlbəttə ki, hər ikisi də eyni elektromənfiliyə malikdir. Beləliklə bütün bu elektronları bölüşdürməliyik. Cəmi 4 elektronumuz olduğundan, hər oksigenə 2 elektron düşür və beləcə bu elektronları bölə bilərik. Normalda oksigenin ətrafında 6 elektron olur. İndi də 6 elektron ilə əhatə olunub. 6 - 6 isə 0 edir. Beləliklə Oksigenin oksidləşmə dərəcəsi 0-dır. İndi isə gəlin hidrogen peroksid misalına baxaq. Gəlin bir daha bu abitellərə elektronlarımızı çəkək. Onda belə görünür. Oksigeni nəzərə almalıyıq. Gəlin soldakı oksigena baxaq. Oksigen hidrogenə nisbətən daha elektrogenativdir. Buna görə də elektronlar oksigena tərəf çəkilir və bu oksigen atomları arasındakı 2 elektron bərabər elektromənfiliyyə görə 2 oksigen arasında bölünür və vəziyyətin belə olduğunu görə bilərsiniz. Əgər burada dairəyə aldığım elektronları saysanız 7 alacaqsınız. Beləliklə 6 - 7 sizə hidrogen peroksiddəki oksigen üçün -1 oksidləşmə dərəcəsi verəcək. Beləliklə hər ki halda da əzbərləmə yolu əlbəttə ki daha sürətlidir. Lakin bəzən Louis quruluşu yolu çox faydalıdır. İndi oksidləşmə dərəcələrimiz var və bunları biraz daha yaxşı analiz edə bilərik. Sağ soldakı oksigenin -1 oksidləşmə dərəcəsinə sahib olduğunu görə bilərsiniz. Və deyək ki, bu oksigen atomu O₂ oksigen atomlarından birinə çevrildi. Beləliklə -1 oksidləşmə dərəcəsindən 0 oksidləşmə dərəcəsinə keçir mənfi 1-dən 0-a keçən oksigenimiz var və bu oksidləşmə dərəcəsindəki bir artımdır. Buna görə tərifdən oksigenin burada oksidləşdiyini bilirik. Yəni bu bir oksidləşmə nümunəsidir. Bir daha sadəcə rəqəmlərə baxın. -1 0-a qədər artır. Bu oksidləşmədir. Yaxşı, gəlin daha nə baş verdiyinə baxaq. Beləliklə -1 oksigen vəziyyəti ilə başlaya bilərik və deyək ki, oksigen bu dəfə oksigen və su kimi mənfi 2 oksidləşmə dərəcəsinə gedir. Əlbəttə ki, bu oksidləşmə dərəcəsində azalma və ya reduksiyadır. Mənfi 1-dən mənfi 2-yə keçirsiniz. Oksidləşmə dərəcəsindəki azalma reduksiyadır. Yəni bu vəziyyətdə oksigen reduksiya olunur. Beləliklə, eyni reaksiyada həm oksidləşən, həm də reduksiya olunan bir maddə var və bir daha buna disproporcionlaşma reaksiyəsi deyilir.